Müəllimlər, mən texnologiya təlimçisi Əmraslanova Cəmalə bugün sizlə 6-cı sinifin 2-ci mövzusu olan ailə büdcəsinin formalaşdırılması, gəlir və xərc haqqında danışacağam. Baxın, biz 5-ci sinifdə ailə büdcəsi, gəlir və xərc haqqında müxtəlif məlumatları əldə etmişik. İndi isə onun daha təkmilləşmiş versiyası haqqında tanış olacağıq. Baxın müəllimlər, ailə büdcəsi nədir? Ailə büdcəsini formalaşdırmaqdan ötürü mütləq büdcə haqqında bilgilərə malik olmaq lazımdır. Onları bilmək lazımdır ki, büdcə nədir? Büdcə biz deməli 5-ci sinifdə tanış olmuşduq. Pul çantası mənasını verirdi və büdcəmiz iki anlayışla xarakterizə edilirdi. Hansı ki, o gəlir və xərcdən ibarətdir. Gəlir nədir? Xərc nədir? Gəlir büdcəmizə gələnlərdir, xərc büdcəmizdən gedənlərdir. Gəlir nədir? Gəlir hardan gələ bilər büdcəmizə? Dövlətdən, idarədən, təşkilatdan, sahibkarlıq fəaliyyətindən, hər hansı bir gördüyümüz iş deməli tərəfindən, göstərilən xidmət müqabilində, hər hansı bir fəaliyyət müqabilində əldə etdiyimiz əmək haqqıdır, maddi dəyər, pul mükafatıdır və bütün bunlar ümumilikdə ümumi gəlirimizi təşkil edir. Xərc nədir? Həmin bu gələnlərin xərclənməsidir, getməsidir. Xərc hər hansı bir məmulatın, xidmətin alınmasına, saxlanmasına, təşkilinə və təmirinə, qəfil baş vermiş qəza, xəstəlik, qonaq üçün sərf edilən hissəsidir. Baxın, büdcəni bir tərəzi şəklində düşünək. Baxın, tərəzinin bir gözünə gəlirik, bir digər gözünə isə xərci qoyuruq. Əgər gəlir xərcdən ağır gəlirsə, deməli bizim gəlirimiz çoxdur. Biz onu yığıma yönəldə bilərik. Əgər xərcimiz gəlirimizdən ağır gəlirsə, deməli artıq bizim büdcəmizdə kəsir yaranmışdır. Bu zaman nə edirik? Bu zaman belə deyirik. Xərclər gəlirləri üstələyirsə, büdcədə kəsir yaranır. Əksinə, gəlirlər xərcləri üstələyirsə, deməli vəsaitimizin bir qismini yığıma yönəldə bilərik. Və ailə büdcəsini mütləq şəkildə doğru tarazlaşdırmaq lazımdır. Hansı ki, ailə resurslarından səmərəli, düzgün istifadə etməyi və tələbatların əksəriyyətini ödəməyə malik olmalıyıq. Hər bir ailə də öz büdcəsini düzgün bölüşdürməyi bacarmalıdır. Mütləq şəkildə də bunun üçün ev mühasibatının əsaslarını bilmək lazımdır. Mühasibat nədir? Hesablama. Yəni ailədə hesablamanı düzgün yerinə yetirmək lazımdır. Və adətən bu missiyada ailə başçılarından hər birinin üzərinə düşür. Bəzən müəllimlər deyirlər ailə üzvlərindən hər birini. Xeyr, ailə üzvlərimiz çoxdur müəllimlər. Uşaq orada ola bilər, yeniyetmə ola bilər, gənc ola bilər. Xeyr, ailə başçılarından hər biri ev mühasibatçısı hesab edilə bilər. Sual düşür ki, ən çox bu missiya kimin payına düşür? Bu zaman ana versiyasını götürürük. Ən çox bu işi ana üzərinə götürür. Və ailə büdcəsini də Azərbaycanda deməli hansı ki vətəndaşların ailə büdcəsi var ki, mütləq həmin o gəlirli hissə müəyyən bir sxemlə belə deyim də təsadüfi qaydada təsvir edilmişdir ki, söhbət bu sxemdən gedir. Bizə hardan gəlirlər, gəlir müəllimlər? Baxın, ailə büdcəsinə ailə üzvlərinin əmək haqqısı gəlir, təqaüd müavinət, qiymətli kağız, daşınmaz əmlak, ictimai təşkilat, ayrı mənbə, həyətyanı təsərrüfatdan gələn gəlirlər, sahibkarlıq fəaliyyətindən gələn gəlirlər. Yəni 8 yerdən bizim ailəmizə, düzdür bu bütün ailələrə daxil deyil. Yəni bu 8 yerdən ən azı biri, ikisi hər hansı bir ailəyə gəlir. Və bunları mütləq əzbər şəkildə bilin ki, 8 yerdən ailələrə gəlir, gələ bilir. İndi birinin daşınmaz əmlakı var, ev alqı-satqısı ilə və ya torpaq alqı-satqısı ilə məşğuldur, ailəsinə oradan pul gəlir. Birinin anası, atası, valideynləri işləyir, oradan əmək haqqı alır, oradan gəlir. Biri məsələn həyətyanı təsərrüfatı var, oradan onun ailəsinə, büdcəsinə pul gəlir. Yəni bu mütləq deyil ki, bu 8-in 8-i də bütün ailələrə şamil edilir. Xeyr, yəni buradan gəlir və hansı ki biri, ikisi müəyyən ailələrə aid ola bilir. İndi bəlkə də 8-i də aid olan insanlar var ki, hansı ki 8 yerdən ona gəlir, gələ bilir. Və ailə büdcəsinin faizlərlə xərc və gəlinin ifadəsi var. İndi gəlin bu xərcin də gəlirin də faizdən ifadəsinə baxaq. Deməli, gəlirlər bu sxemdədir, xərclər isə bu sxemdədir. Ailə üzvlərinin büdcəsinin gəlirləri hansı ki əmək haqqı 80% təşkil edir, qarışdırmayın. Yəni əmək haqqı çox ailələr deməli alır artıq, şükürlər olsun. Yəni çox insanın ailəsinin
Çox insanın ailəsində əmək haqqı alanlar var ki, hansı ki bu daha çox məbləği təşkil edir, 80%-dir. Təqaüdlər və müavinətlər. Baxın, bəzi müəllimlər qarışdırırlar bunların yerini. Bunu necə yadda saxlayırsınız? Əmək haqqı, yəni bu gün ailələrimizin çoxu şükürlər olsun işləyir və dövlətdən əmək haqqı alırlar. Yəni bu çoxluq təşkil edir. Bu da 80% təşkil edir. Təqaüdlər sözü neçə hərfdən ibarətdir? Deməli, hansı ki 9 hərfdən ibarətdir. Elə bunu bu şəkildə yadda saxlaya bilərsiniz ki, təqaüdlər 9% təşkil edir. Şəxsi yardımcı təsərrüfat. Şəxs sözü neçə hərflidir? 4 hərflə. Bunu bu şəkildə yadda saxlayın açar söz kimi. Ayrı mənbələrdə ayrı sözündə y hərfi var. 7% təşkil edir. Bunu da bu şəkildə yadda saxlaya bilərsiniz. Mütləq ödəmədir, yığımdır, vergidir, kommunal xərcdir. Bunlar 25% təşkil edir. Qida məhsullarının alınması 40%-dir. Qida 40. Belə yadda saxlayırsınız. Qeyri-qida. Görürsünüz, 2 sözdən ibarətdir. Qeyri-qida 40-ın yarısı 20-dir. 2 yerə bölünür. 40-ı 2 yerə bölürük, 20-dir. Mədəni məişət xidmətlərinə sərf edilənlər 10%-dir. Yığım, qənaətlə yığılmış pulumuz isə 5% təşkil edir. Və ailə gəlirlərinə inflyasiya, deməli, hansı ki təsir göstərir ki, yəni kağız pulların əmtəə tədavülü tələbindən artıq dövriyyəyə buraxılması nəticəsində qiymətdən düşməsidir. Hansı ki bu da inflyasiyada ailə üzvlərinin qazancını qiymətdən salır. Yəni bu bizim büdcəmizə ziyan vurur. Baxın, bu mövzumuzda bu qədər sadə, asan mövzulardan biridir. Bacardığım qədər belə deyim də açıq, aydın şəkildə sizlərə sizlərə izah edə bilim mövzumuzu. Uğurlar hər kəsə. Kimlər MİQ və sertifikasiya imtahanına hazırlaşıb ixtisas üzrə yüksək nəticə əldə etmək istəyirsə, şərh bölməsində bildirə bilər.